O xoş hissi bəzən adamlar yaradır, bəzən təfəkkürlə gəlir. Adam fikirləşir, sonra deyir, Rabbena ma xələqtə haza batila, sən həyatı boşu-boşuna yaratmamsan. Hamı bu xoş hissi axtarır. Bəziləri var ki, hiss eləyir, inkar eləyir xəstəlikdən, paxallıqdan inkar eləyir. Mən görmüşəm, mehriban bir çevrə, bir toplum, cəmiyyət görür. Görür bir-birinə mehribanlılar, məhəbbətlər var. Başlayır əsəbləşməyə, hədəf alır onları. Həyatdan bir əlamət gördü. Mehribancılıq həyat əlamətidir. Çünki mehriban mühitdə ego zəifdir. Onu görən adam, insaflı adam olanda deyir, maşallah nə gözəl uşaqlardır, gənclərdir, nə gözəl insanlardır. Başqası isə başlayır, min cür tənə vurmağa. Söz azdır, söz azdır, dirilmək zamanıdır, dirilmək zamanıdır. Söz danışmaq azdır. Bir alim deyir ki, bir məşhur əxlaq ustadı vardı, indi də yaşayır. Deyir, ona dedim ki, siz ki bu qədər bizə əxlaq dərsi deyirsiniz, əxlaq falan, bir dənə xahişim var sizdən, bir dəqiqə ayaq saxlayın, sualım var, dedi, buyur. Dedim, sən özün bu sözlər vasitəsilə dirilmisən? Deyir, fikirə getdi, dedi, yox. Bəs necə düşsən məni dirildi? Dedim, bəs salam da. Demirəm ki, əxlaq dərsi olmasın. Amma ki, o hissi yaşayan, yaşadan İmam Hüseyn bəxş elədiyi diriliyi heç bir əxlaq dərsi bəxş eləməyib insanlara. Bu yolu gedən Əllamə Təbətəbayidir, arif və filosofdur. Deyir, kim nəyəsə çatıbsa, sözə baxın, kim nəyəsə çatıbsa həyatda, dirili əldə eləyibsə iki yerdə olub, ya Hüseynin məclisində, ya qəbrinin ziyarətində. Görün, də harada oturmuşsunuz. Harada. Bu elə bir yerdir ki, bunu keçmədən insanlıq yolu bağlıdır adama. Bu yolu Allah buracan açıb, bax, burada gəlib oturmuş hamımız. Vallah bilsək ki, ərşə bir piləkandır, nərdivandır, sürətlə istiqamət verən bir mühərrikdir bu məclis. Ərşə, adam bura gəlib ərşə qədəm qoya bilər birbaşa. İmam Hüseyn məclisində bu xüsusiyyət var. Amma biz İmam Hüseynin üzünü qara eləyirik. Niyə? Deyirlər ki, bu neçə ildir ora gedir? 10 il, 15 il, 20 il. Deyir, böyle bu da məndən heç fərqi yoxdur ki. Sual altına, şübhə altına alırıq ki, İmam Hüseyində deməli güc zəifdir, diriltmə gücü. Öz naqisliyimizlə. Bir də insanda nə o hissi yarada bilər, ölüm mənzərəsi. Birini aparıb bastıranda ola bilər bəzi adam var. Deyir, mən babamın yasında ayıldım, mənə deyənlər olub. Baxır cənazəyə, deyir, axırı bu. İndi nə fərqi var bu neçə kilo kebab yiyib? Fərqi var. Nə qədər meyvə yiyib? Nə fərqi var? Hərəkətsiz bir cənazədir. Özü deyir ki, mən elə yaşamayım ki, bu vəziyyətə düşəndə ancaq itirmiş olum. Və insanda xoş bir hiss yaranır, yaşamaq eşqi, keyfiyyətli yaşamaq eşqi. Bəzən Quranla təmasda yarana bilər o hiss. O hiss elə də yarana bilər. Bir Almaniyalı gəncdi, danışır xatirəsində, deyir ki, mən həyat, bərəkallah belə adama. Deyir, həyat məni boğurdu, sıxılırdım, keyfiyyətsizliyi yorurdu, mənasızlığı yorurdu. Başladım dinlərlə tanış olmağa. Öz dinimi, başqa dinləri öyrəndim, gördüm, yox, mən istəyən deyil bu. Deyir, Quran ağlıma gəlirdi, Quran oxuyum, arada deyirdim, sonra deyirim ki, bu teröristlərin kitabını nəyə oxuyum, boş vaxt sərf eləyib. Allah lənət eləsin o insanlara ki, dini belə tanıttırıblar. Səddə çevriliblər haqq yolunun qarşısında. Allahu Əkbər deyib, dini şuar eləyib adam başı kəsənlər, İnsan qətl eləyənlər, insan həyatına qəsd eləyənlər, bunlar Allah yolunun qarşısında sərtdir. Deyim, mən fikirləşdim ki, Quranı oxumayacağım. Qərara gəldim ki, intihar eləyim. Bu həyat mənə üzümə gülmədi, qan eləmədi. Bir söz var idi, demək istədim, qorxuram. Deyim ki, mənfi təsir qoyar, qoy deməyim. Nəysə, deyim, indim qatara gedirəm, harada qərar verib, bilmirəm, orada intihar eləməyə. Deyir, gedəndə Allahın işlərinə bax. Quranım var idi Alman dilində.
götürdüm ki, da son vaxtı gedim bir-birini oxuyum da yolda, baxım bir nəzərdən keçirdim. Sonra o gəlib, alimlərlə görüşüb, filan, mən mötəbər söz danışıram. Deyir, açdım bu kitabı, oxudum, gördüm, yaman qətiyyətlə danışır bu kitabın müəllifi. Müəllif də Allahdır da. Deyir, qəzəbləndim, əsəbləşdim. Zalikəl kitabu la reybə fih. Ərəbcəsi belədir, öz dilində oxuyur. Bu bir kitabdır ki, heç bir şübhə yoxdur. Dedim, əcəb qətiyyətlə danışır. Deyir, hissimi, qəzəbimi təhrik elədi, əsəbləşirəm oxuduqca. Ki, hey bu qətiyyətlə, böyüklüyündən danışır, əzəmətindən danışır, Allah belədir, Allah elədi. Əsəbləşdim, sonra gördüm, əsəb hissi zəifləyir, əridir məni yavaş-yavaş. Əritdi, yol, nəmlə boyda yol gedir. Axırıncı stansiyaya çatanda, birdən dedilər ki, sən düşmürsən, dedim, yox, qayıdıram. Ömür qatarı ilə təzdən qayıtdım həyata, Quran məni diriltdi, Quran mənə həyat bəxş elədi. Quran ruhun musiqisidir, Quran ruhla həmahəng musiqidir. Quran tərtib olunub insanın ürəyinin səsidir. Bütün dünyanın səsküyü var ha bugün. Fəsadı, filanı, nə üçündür? O, gözəl his var, səhərdən ondan danışıq, adamlar onu dadmasınlar. Başını aşağı salsın, həm nəyin içinə, başını qaldırmasın. Bütün bu səsküyü bunun üçündür ki, o hissi təcrübə eləməsin. Bir dənə İmam Hüseyndir ki, gəlir ildə bir dəfə və o bütün o fəsadın içində zuhur eləyir, insanlar o tanış olmayan hissi keçirirlər. Ona görə görürsən, qərb mətbuatı işıqlandırmır ərbəyin kimi bir. Belə səthi işıqlandırır. Beş adam bir yerə yığışanda, çünki görür ki, burada o his təcrübə olunur. Bu his təcrübə olunur. Allah bizi bax o ləzzət üçün yaradıb, ləzzətlə yaşamaq üçün yaradıb. Həmin o gözəl his var, bu təmasda biz onu hiss edirik. O his vasitəsilə biz yuxarılara pərvaz eləyə bilərik. Və yuxarı pərvaz eləyəndə maddiyyatdan da aldığımız ləzzətin keyfiyyəti, yeməkdən, içməkdən də o da artacaq. Salmanın həyatına bax, böyüklər heyrətə düşüb. Miqdad Salmanın evinə qonaq gəldi. Bir neçə dənə əməl gördü ki, mən demirəm ki, deyəcək söz nağıldır. Demirəm. Elə şeylər gördü ki, daldala çıxdı, yeməyini də yemədi. Getdi, ya Rasulallah, ya Əmir Əl-Möminin. Bu nə aldadı bu Salman? Çağırdı yanına Salmanı, dedi ki, bu qədər də elə ki, görsənməsin. Taqəti yoxdur dözməyə. Miqdadın taqəti yoxdur. Anlaya bilmir. O his nədir? İndi sualın cavabını deyim. O hissin adı imandır, iman. O hissin adı imandır. İnsan həyatına keyfiyyət bəxş edə biləcək yeganə amil imandır. İman. O iman ki, Allah Quranda işin gücün atıb ki, Allahın işi gücü elə budur, imanla danışır. İman, iman, iman. O məfhumun adı imandır. Yeganə təsirli amildir. Ya bəşəriyyət iman sayəsində o ideal, xoşbəxt, keyfiyyətli həyata çatacaq, ya hər şey azizdir. Heç nə insanı çatdıra bilməyəcək. Bunu açıq, net, indi deyirlər, dəvdə o söz söyləyirəm. Bəşəriyyət ya İman yolu ilə dünyanı, dünya həyatını, keyfiyyətini qaldıracaq yuxarı, axirətdən danışmıram hələ. Ya bataqlıqda batacaq, gündə 100 dəfə azadlıq qışqırsın, insan haqları desin, qanun desin, nə desin, əxlaq fəryad eləsin, xeyri yoxdur. İman həmin o xoş hissdir, bax sən, o aləmlə təmasdan yaranan xoş hissin adına iman deyilir. İman lazımdır həyəcana gəlsin insanlar. Amma düzgün iman, düzgün iman. İman lazımdır ki, insanlar həyəcana gəlsin, şövqə gəlsin, yaşamaq həvəsi yaransın, yaşamağın yüksək pillələrinə qət eləsin, o zirvələrə qalxsın. İslam yox. Qalətil ərabu amənna.
Ərəblər dedilər, biz iman gətirdik. Qulləm tu'minu və lakin qulu əsləmna. Deyilən, deməyin, biz iman gətirdik. Deyin, biz İslamı qəbul elədik. İslam dəlil sübutlandı. Amma qəlbə ki, iman girdi, o təmasdan xoş his yaşayır insan. Ona tanış olmayan his. Bax, onun adına iman deyirlər. Sözümü bitirməyə doğru gedirəm. Bəli, çox az qaldı. Bir dənə incə burada bir məqama toxunum. Başınızı çox ağrıtdım. Vaxtınız qalıb bir 10 dəqiqə. O 10 dəqiqədə toxunum. Sonra sözü Seyidə verəcəm. İnşallah əzadarlığa başlayaq. Bəziləri özlərinə, bax, xahiş edirəm diqqət eləyəsiniz. Bu bir dəfə danışılacaq. Bilmirəm, qismət olacaq ya yox. Bəziləri özlərinə mane olurlar. O xoş hissi yaşamağa mane olurlar. Hərdən ətri gəlir burunlarını tuturlar. Hərdən sədası gəlir qulaqlarını tuturlar. Hərdən nuru gəlir gözlərini tuturlar. Nəyə görə? Səbəb nədir? Neçə səbəbi var? Neçə səbəbi var? Səbəblərdən biri budur ki, başı çox adamın dünyaya qarışıb. Aşağı səviyyəli ləzzətlər qərq elədisə insanı, başı aşağı səviyyəli o ləzzətlərə qarışdısa, o his gələndə də dəf eləyəcək özündən. Ona görə dindiri dünya məhəbbətin rəynindən çıxart ki, elə dünyada gözəl yaşayasan. Çünki kar eləyir, kör eləyir, qoymur, imkan vermir. O hissi ürək dolusu yaşamağa imkan vermir. Dünya rəğbətinin içində qərq olub, məhv olub bu insan. Fürsət yoxdur. Niyə görə deyirlər, imam zaman gəlib dünya problemlərini həll edəcək ki, ala bu sizin dünyanız, əl çəkin, qalxın göyə. Qalxın göyə. Problemləri tez həll edəcək ki, həyat bu deyil, yaxşı bunu istəyirdiniz, ala artıqlaması ilə, yeyin üçün, sonra tramplin olsun ki, yuxarı qalxsınlar. Ona görə imam zaman dönəmində maddi problemlər həll olunur. Bəziləri qanı olurlar da, müqavimət göstərirlər, buna qərq olurlar. Oyuncaqla başı qarışan uşaq kimidir, oyuncağa başı qarışıb, heç sinə eşitmir. Deyəsən ona ki, gəl gedək filan yerə, başa düşmür, lap körpə uşaq, oyuncağa başı qarışıb. Bir dənəsində deyim, sözümü bundan bitirirəm. Bu əslində ayrıca mövzudur, vaxt olsa danışacaq, indi vaxt yoxdur. Amma bəlkə də heç bəhsin ardıcılığına görə mən buna toxunmamalıydım. Amma toxunmaq istəyirəm indidən ki, heyifdir də bəlkə ömrümüz olmasa da bu deyilsin bugün. Bəzi insanlar var ki, nə dünya ləzzətləri onlara mane olur, nə dünyanın problemləri onların bu hissi keçirməyinin qarşısını alır, heç bir eləmir. Bəs nə olur? Onlar o ali həyata qədəm qoyurlar, qulaq asın. O ali həyata qədəm qoyurlar, baxırlar, vay, burada məndən üstünlər var. Burada Peyğəmbər var, Əli var, Həsən var, Hüseyn var, deyir, necə yəni, məndən üstün olacaq? Qapını bağlayıb çıxırlar. Ən bədbəxti bunlardır. Şeytan o aləmdə idi. Şeytan o aləmdə idi. Dedi, bu mənəvi aləmdə Adəm məndən qabaqda olacaq, mən ona iqtida eləyəcəm, istəmirəm. Təsəvvür eləyin, qapını çırpdı, çıxdı. Ən alçaq həyata qədəm qoydu, ən ali pillədən düşdü, ən alçaq həyata. Budur bəşəriyyətin ana xəstəliyi. Kərbəlanı bu doğurdu. Fatimiyyəni bu doğurdu. Bütün bəlaları bu doğurdu. Ora daxil olanda əsas şərt var. Ora daxil olan kimi sənə özündən üstünlüyü göstərirlər. Əgər ona hörmət eləyə bilsən, onda sinön açılır, başlayırsan o həyatdan zövq almağa. Yox, sinön tutuldusa, dedin, yox, yox, mən mümkün deyil, qapını çırptın, getdinsə, çoxu bax belə qapıdan, çırpır, çıxır, gedir. Bəzilər üstün həyata tərəf getmir, dərdin nədir, ay bala? Dünyadır, kaş dünya olardı, biri gəlib problemin əlli eləyərdi. Deyərdir, bu, bəlkə ümid var idi ki, həyatın o mərhələsinə qədəm qoysun. Ya bir bəla gələrdi, dünyadan buna ayırardı, o qədər elə oyananlar olub. O keyfiyyətdə həyata tərəf gedərdi. Amma bu qaçır nəyə görə? Çünki girir ora, görür orada Peyğəmbər, Əli, Hüseyn var.
Hüseyn var. Sən də onlara nökər olmalısan, deyil, xeyr ola. Xeyr ola. Yox, əşi, mən kiminsə. Kim deyirlər? Və səlam, qapını bağladı üzünə. Bu, ən təhlükəli halıdır Adəm övladının. Həm surəsi Quranın anasıdır, ummul kitabdır. Hər gün namazda həmdi oxumaq bizə vacibdir. Həmdi oxuyaq, o hissi yaşayaq. Bismillahirrahmanirrahim, nə gözəldir. Rəhman və rəhim olan Allahın adı ilə. Elhamdülillah Rabbil aləmin. İlahi, məni var eləmisən, minnətdaram sənə. Çox sağ ol ki, varsan və məni də var eləmisən. Ər-Rəhmanir-Rəhim, sən mehribansan. Malik yevmiddin, din gününün sahibisən. Həyat mövzusunda bu surəni təfsir eləsi, oradan gəlir axı, həyatın əsli axirətdir. Odur ki, həmdə Malik yevmiddin, İyyəkə nə'budu və İyyəkə nəstəin. Bunu necə tərcüm eləyək? Hamı rəsmi tərcüm eləyir. Tək sənə pərəstiş edirik və tək səndən kömək istəyirik. Belə tərcüm eləyirik. Heç kəsə də. Bunu sadə dildə tərcüm eləsək, yəni ilah ölürəm sənin üçün, səni çox istəyirəm. İyyəkə nə'budu və İyyəkə nəstəin. Səni çox istəyirəm. Ondan sonra deyirsən, ihtinas sıratəl müstəqim, məni doğru yola yönəldi. Yəni, yaşamaq istəyirəm. Bu həyat yoluna ki, qədəm qoyan kimi, elə ki, dirilmək istəyirsən, sıratəl ləzinə ənəmt əleyhim, bu yolda səndən qabaqda gedənlər vara biləsən. Reaksiyon nədir? Əgər desən, nə gözəl, onların ayağının izinə fədə olun. Onlar mənə insanlıq bəxş eləyir. Ayağı qoysun, onların izinə getsin, o həyatın qapısı açılır. Onlar da xəsis deyirlər. Aparırlar özləri hardadır ora. Deyir, Hüseynimin əzadarlarını Peyğəmbər deyir, öz yanıma apararam. Yox, amma görən kim deyəndə xeyir ola, xeyir ola bunlar qabaqdadır. Bax, bununla həlak olur. Şeytan necə həlak oldu? Bugün də insanları o gözəl həyatdan məhrum eləyən ən əsas xüsusiyyət budur. Ən əsas xüsusiyyət budur. Keyflə yaşamaq istəyirsinizsə, yolu imandır. Azadlıq insan həyatına keyfiyyət verə bilmir təklikdə. Əxlaq verə bilmir. İmandır ki, gəlir azad eləyir insanı. İmandır ki, gəlir insanı qanuna itayətə vadar eləyir. İman olanda nəzarətçiyə, cərməyə ehtiyac yoxdur. Deyir, dünyanın hamısını mənə versələr, bir qarışqaya zülm eləmərəm, ələləssalam kimi. İman qanunu da təmin eləyir. İman azadlığı da bəxş eləyir. Əxlaqı da bir dəqiqənin içində islah eləyir. İmandırsa əgər. Yoxsa bu qədər əxlaq filan danışırlar, hamısı şuardır. Çünki imanı inkar eləyib əxlaqdan danışmaq iblisin işidir. İmanı inkar eləyib azadlıqdan danışmaq şeytanın işidir. Vəssalam. Mənim sözüm bu qədər.